vətən səcdəgahdır, toxunulmazdır, müqəddəsdir. Onun torpağı, suyu, səması, dağı, daşı bizim üçün əziz doğmadır. Vətən məhəbbəti, vətən sevgisi ana südü ilə bizim canımıza, qanımıza hopub. Bu müqəddəs məkanda keçmişlə gələcəyimiz qovuşur. O əbədi və əzəlidir. ...1988-ci ildən başlayaraq vətənimizin bir parçası olan Dağlı Qarabağ Muxtar Vilayətində Ermənistanın növbəti ərazi iddiası irəli sürüldü. Düşmənlərimiz məqsədlərinə çatmaqdan ötürü ilk öncə qədim Oğuz Türk yurdu olan Qərbi Azərbaycandan 10 minlərlə soydaşımızı öz tarixi etnik ərazilərindən deportasiya elədi. ...1991-ci ildə açıq hərbi əməliyyatlara atılan ermənilər, 1992-ci il Yuxarı Qarabağda iri miqyaslı hərbi əməliyyatlara başladılar. Nəhayət, erməni hərbi birləşmələri öz havadarlarının köməyi ilə 1992-1993-cü illərdə Dağlı Qarabağ ərazisi və digər 7 rayonumuzu işğal elədi. Təcavüz nəticəsində torpaqlarımızın 20% işğal olundu. 20 min nəfərdən artıq insan qətlə yetirildi. 50 min nəfərədək adam yaralandı və şəhid oldu. 1 milyonadək azərbaycanlı qaçqın və məcburi köçkünə çevrildi. 4581 nəfərdən çox əsir və itkin düşdü. Erməni işğalçılarının torpaqlarımızda törətdikləri bu vəhşiliklərə dözməyərək könüllü cəbhəyə yollanan və düşmənin Beyləqan istiqamətində irəliləməsinə imkan verməyib, xüsusi fədakarlıq göstərən oğullarımızdan biri də Azərbaycan bayrağı ordenli Elşad Ağayevdir. Elşad Aşıroğlu Ağayev 1967-ci ildə Masallı rayonunun Hişkədərə kəndində ziyalı ailəsində dünyaya göz açıb. ...1985-ci ilin noyabr ayında hərbi xidmətə çağırılıb. Gürcüstandakı keçmiş Sovet ordusu sıralarında rabitə kəşfiyyat kursunu təhsildə və xidmətdə nümunəvi başa vuraraq fəxri fərmanla təltif olunub və həmin hərbi hissədə saxlanılıb. O, burada hərbi sənətin incəliklərini mənimsəyib. Ordudan tərxis olunduqdan sonra təhsilini davam etdirməklə bərabər Bakı Baş Tikinti İdarəsinin 4 saylı tikinti quraşdırma zavodunda fəaliyyət göstərib. 1973-1984-cü illərdə məktəbimizdə təhsil almışdır. Təhsil aldığı müddətdə Elşad Ağayev hər zaman dərs əlatçısı idi. Dəqiq elmlərə xüsusi marağı var idi. Riyaziyyat, fizika, digər fənləri sevərdi. Hətta gözəl idmançı idi. O zaman xatırlayıram, məktəbimizdə hərbi idman oyunları keçirilərdi. Hərbi komandaya hər zaman Elşad başçılıq edərdi. Qorxmurdu heç nədən. Güləşçi idi mən. Dəfələrlə atam zarafata deyərdi, bir ona bir sataş görüm Elşadda nə var, nə yox, yoxla onu. Görərdim ki, Elşadın bir qəribə baxışı vardı, mən onun baxışından qorxardım. Qarabağda baş verən hadisələr bir vətənpərvər övlad kimi Elşadı bir anda olsa rahat buraxmırdı. Ona görə də 1992-ci ilin martında zavod rəhbərliyinə ərizə ilə müraciət edərək könüllü milli ordu sıralarına daxil olur. Həmin ilin yayında
Goranboy və Ağdərənin erməni işğalçılardan təmizlənməsi əməliyyatında iştirak edir. Neçə-neçə döyüşdə igidlik və fədakarlıq göstərir. Tərtər rayonunun da müdafiəçilərindən biri olan Elşad, döyüş taktikasını və rabitə işlərini mükəmməl bildiyi üçün Azərbaycan Respublikası Müdafiə Nazirliyinin baş qərargahının xüsusi təyinatlı mühafizə dəstəsində bir müddət xidmət edir. Diplom işi ilə əlaqədar sonra onu Bakıya çağırdılar. O, ordu sıralarından azad edildi. 1993-cü ilin iyul ayında İnşaat Mühəndisləri İnstitutu müvəffəqiyyətlə başa çatdırdı. Yenə əvvəlki kimi o, 4 nömrəli tikinti quraşdırma zavodunda sex rəisi işləməyə başladı. Ümumilli liderimiz Heydər Əliyevin xalqa müraciətindən sonra Elşad Ağayev könüllü ərizə yazıb orduya xidmətə yollandı. Bu dəfə onun döyüş yolu Beyləqan istiqamətindən keçirdi. Elşad Ağayev bacısının toyuna gəlmişdi. 14 noyabrda. Axşam tərəfi idi. Mən toya getmək istəyəndə Elşad mənə dedi ki, dayı, mənim səninlə bir sözüm var. Söndüm, baxdım, dedim Elşad, toya getmirsən, dedi dayı, qulaq as. Bir dəfə də təkrar elədi ki, bəs mən sənə bir sözüm var. Mən gedirəm sabah yenə. Əgər qayıtmasam, anasına kinəli deyirdi. Kinəlinin ilə uşaqları sənə tapşırıram. Onda bir övladı təzə dünyaya gəlmişdi. Ərşad dünyaya təzə gəlmişdi. Mən onun bu sualına, onun bu sözünə heç cavab verə bilmədim. Dedim, sən nə danışırsan, nə deyirsən, bu nə sözdür? Elşad ordudan bura gəlmişdi, 14 noyabr 93-cü ildə. Və gördüm, evə girdi, mən bir anama dedim ki, Elşad nə edir orada? Deyir, Elşad gördü ki, Ərşada deyir ki, mən orduya gedəcəyim və sən qəhrəman oğlu olacaqsan. Vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. Kəndə gələndə məzuniyyətə. Mən bu misraları özümə eşitini işidər dedim. Ancaq bunun fərqinə varmazdım. Sən demə, o vətənə əsr olmaq istəyir, əsr vətəndaş olmaq istəyirmiş. Bu arzu onun canında, qanında, xissətində varmış. Deyirdi uşaqlar, başınıza dönün. Özünüzə yaxşı baxın, soyuq olar. Yeməyinizdən qalmayın. Akopta məsələn gecələr kim dijurnu durmalıydı, başa salırdı ki, özü komandir olmuşdu. O bizdən qabaq döyüşdə olmuşdu, bilirdi hamısını. Sonra uşaqların qeydinə qalırdı. Özün heç komandir kimi yox. Elə bilir ki, bir genə bir kollektivdə bir iş yoldaşı kimi özünü aparırdı. Qəflətən onların hücumu 18 tankın deməli səyi ilə onlar hücuma başladılar. Deməli, onlar əgər üzbəyəz bizlə gəlsəydilər, belə deyək, onların, belə deyək, bizim itkimiz az olardı. Ancaq ki, onlar elə bir çıxdılar bizim birinci rotanın üstünə və pozisiya boyu, xətt boyu üstümüzdən belə bir gəldilər. Və biz oraya köməyə getdik. Üçüncü rotanın yerinə çatanda, üçüncü rotanın ilə ikinci rotanın arasında, artıq gördüm ki, ikinci rotanın uşaqları kesiblər üçüncü rotanın yerinə. Döyüş gedə-gedə, deməli, atəş açıla-açıla tankların biri çıxdı və uşaqlardan bir nəfər tankın sefindən vurdu. Tankın sefindən vurursa, həmin tank orada dayandı. Və ətrafdan gələn BMP-lər bu tankı mühasirə aldılar ki, yəni çıxıb tankın üstündə başladı teşikini demə atmağa. Və həmin ərəfədə də uşaqlardan artıq şəhidlər bizdə baş verdi, rəhmətə gedənlər oldu. Topların, qradların atəş səsləri, mərmilərin partlayışı yeri göyü lərziyə gətirirdi. Mil düzündə torpaq qan ağlayırdı. Elşad Ağayevin bölüyü, ikinci rota düşmənə qarşı ölüm-dirim mübarizəsinə başladı. Düşmən hücumunun qarşısı alındı.
Həmin gündə Azərbaycanın hərb tarixində, Beyləqan istiqamətində tarixi bir dönüş baş verdi. Elşad Ağayevin Qarabağ döyüşlərində iki dəfə könüllü getməyinin səbəbi, yəni bu onu göstərir ki, bizim bu ana tərəfimizdən Azərbaycanda tanınmış sərkərdələrə gəlib çıxır və bu sərkərdələrdən biri də Mir Mustafa xandır və anam Mir Mustafa xanın nəvələrindən olan Xan Səyədin qızıdır. O tək ermənilərin öz işi deyildi. Elşad həmin döyüşdə birinci, ikinci rotanın komandir rotası idi. Bunlar biz təməl üçüncü rotada olmuş. Bunlar bu biz tərəfə gələndə gördüm yaralıdır. Yaralıdır, sual verdim ki, nədir? Dedi ki, uşaqlara deyilən ehtiyatda olsun, səngərdən çıxmasınlar. Bunu qoyub, getdi, apardım onu öz əlimlə, blindaja qoydum. Bu vaxt onlar tərəfdən yaşadı olan blindaja snaryat düşdü. Gözümüz orada qırmağa çalışmağı istədilər, amma ona nail ola bilmədilər. Və günortadan sonra isə əks hücum gəldi, bizə kömək gəldi və əks hücum baş verdi. Orada biz təxminən bizim idarədən 16 nəfər şəhidimizin 10 nəfər elə orada şəhid oldu həmin günləri. Və bizdən sonra da bizim yanımızda olan Abşeron batalyonu vardı. Onlardan da xeyli cib edilər. Amma yəni düşməni belə qana biz bıraxmadıq. Manövr də edə bilərdi, biraz nə bilim geriyə də çəkilə bilərdi ki, döyüşə girməsin. Amma bu yolu o seçmədi, seçə də bilməzdi. Çünki əgər o yolu seçsəydi, arxada kəndlər, qəsəbələr, düşmən tapdağı altı olardı. Orada bizim neçə dənə şəhidlər vermişdik. Axşam bizə kömək olandan sonra, axşam saat 7-yə qədər biz ermənini qabağını saxlamışıq. Erməni deyəndə onda erməni, tək erməni dağları deyildi. Onların havadarları da güclüydü. Bu, Qarabağ savaşında tarixi dönüş idi. Axır ki, bu bölgədə erməni hərbi birləşmələrinin və onların havadarlarının qarşısı alındı. Ordumuz Beyləqan istiqamətində üstünlük qazandı. Məhz Beyləqanın müdafiəsi zamanı və strateji Ağdaş yüksəkliyinin alınmasında fərqlənən döyüşçülər 14 dekabr 1993-cü il Azərbaycan Respublikası Prezidenti Heydər Əliyevin fərmanı ilə orden və medallarla təltif olundular. Leytenant Ağayev Elşad Aşuroğlu ölümündən sonra təltif şahidin anası Ağayevə Dilşad Xansayat qızına təqdim edilir. Arayıb, axtarıb, tapam izini. İzinin tozuna sürtəm izini. Haq nəsib eləyə görəm izini. Oğul Elşad, könlüm arzular səni. Bir mübarək səfər eləyib getsəm, Beyləqan çölündə qumlara batsam, rüyada izini bir yol seyr etsəm, Azərbaycan oğlu, könlüm arzular səni. Biz şagirdlərimizə hər zaman tövsiyə edirik ki, Elşad kimi oxusunlar, Elşad kimi cəsarətli, qeyrətli olsunlar, vətənə sədaqətli olsunlar. Heç bir nə qohum əqrəbanın, nə kənd cəmaatının yadından çıxmıyıb və çıxmayacaq da. Onun məğrurluğu, onun sözündə bütövlüyü, onun mərdliyi öncə deyirdi ki, o hərb yolunda sözünü deyə bilən insandır. Allah onu rəhmət eləsin. Mən elə bu gün də elə bilirəm ki, o sağdır. Bir gün gəlib yenə mənim məsləhətlərimə və mənim sözlərimə qulaq asacaq. 26 yaşlı gənc şəhidlik zirvəsinə, qəhrəmanlıq zirvəsinə ucaldı. Əbədiyyətə qovuşdu. Ruhu şad olsun. Ləyaqətlə yaşanmış ömür illərlə deyil,
insan əməlləri ilə yaşayır. Elşad bu gün də qəlbimizdə yaşayır. Allah anamın canına dəyməsin. Atamın yoxluğunu mən heç vaxt hiss elətdirmədi. Həm ata oldu mənə, həm ana oldu, həm bacı olub, həm qardaş olub. Dövlətimiz döyüş şəraitində yaşayır, müharibə şəraitində yaşayır. İndi mən də bir şəhid övladı kimi, həm Azərbaycan bir gənc bir vətəndaş kimi də bugün və yaxud sabah dövlətimiz müharibə başlayarsa, istər sülh yolu ilə, istər döyüş yolu ilə, gənc kimi mən də buna hazıram. Beyləqan döyüşü milli ordumuzun gələcək qələbələri üçün həlledici dönüş mərhələsi oldu. Elşadın komandir olduğu bölük də bu mübarizədə döyüş tapşırıqlarını uğurla yerinə yetirdi. Torpaqlarımızı təcavüzkar erməni quldurlarından azad etmək uğrunda qısa, lakin şərəfli ömür sürən Elşad Ağayevin həyat yolu gələcək nəsillərə bir örnəkdir. Uğrunda döyüşdüyü, canını fəda etdiyi vətən onun kimi oğullarını heç vaxt unutmayacaq.